Dostlar, sabahınız xeyir olsun. Deməli, səhər tezdən saat 6:12 və bu maşını qızdıraq-qızdırmayan mövzusunda bu dəfə mən başqa yerdən bir çəkiliş eləmək istəyirəm. Başqa yer deyəndə, yəni keçən dəfə şəhərdən çəkmişdim. Bax, maşını bu dəqiqə işə salmışam hələ. İndi yola çıxan kimi bu deməli işarələr də sönəcək təbii ki. Yəni maşın hələ gördüyünüz kimi temperatur aşağıdadır və mən İndi yavaş-yavaş həyətdən çıxmağa çalışıram. Yəni, məsələ nədədir? Biz həmişə belə danışırıq ki, sən onsuz da birdən-birə dərhal avtomobili işə salıb, yəni, sürəti 90-a qaldırmırsan. Sən ən azından, yəni, nəyə görə indi buradan çəkiliş edirəm? Çünki keçən dəfə mən çəkiliş etmişdim şəhərdən, hansı ki, deyirdim ki, bax, svetofordur da. Yəni, gəlirsən, svetofora düşürsən, sonra deyəndə ki, bəs həyət evində qalanda necədir? Okey, həyət evində qalanda da biz yenə də ən azından, yəni yola çıxana qədər, məsələn, mən də yola çıxmağa hazırlaşıram, amma yola çıxana qədər bir yavaş-yavaş sən keçirsən də ki, bu əsas yola çıxana qədər bir sənin bir həyətin var da, yəqin ki, ən azından keçə biləcəyin bir bəlli yer var. Məsələn, 6:12 idi də mən işə avtomobili işə saldım, çəkiliş eləmişəm və artıq Nə oldu? 6:13. Yəni, artıq istənilən halda bir dəqiqə ötdü, mənim bir dənə bax, yavaş-yavaş tərpənməyimlə düzdür. Su da ki, indi burada var belədir. İndi biraz gedək. Yəni, ehtiyac yoxdur onsuz da maşını birdən-birə sürətlə sürməyə. Səhər-səhər biraz şehlidir. Bir hava verək. Şüşələrə doğru, hə. Yəni, bax, İndi 6:14 oldu artıq. 1-2 dəqiqə istənilən halda, baxın, suyun temperaturu artıq çatdı 40-a. Yəni, mən durum, gözlüyüm, ay nə bilim, bu qalxsın, 90 olsun, nəmin olsun, buna nəyə ehtiyac var ki? Yavaş-yavaş tərpənmişəm, gedirəm və hələ də gedirəm. Yola yaxınam yeri gəlmişkən, yəni düzdür, dərhal çıxmıram yola, amma bu bir 1 kilometrlik, haradasa, nə bilim, bir 1500 metrlik yol, haradasa, mənə imkan verir ki, avtomobil özünə gəlsin. 6:14-dür, hələ ki, gedirəm və birazdan artıq, yəni bir dəqiqə sonra da yola çıxanda, yəni o 2-3 dəqiqəlik vaxt mənə bəs edir ki, mən avtomobilim artıq lazım olan o işçi temperaturu deyirlər də ona, lazım olan işçi temperaturuna çatsın. Amma fikirləşəndə ki, mən gözlüyüm, maşın özünə gəlsin, qızsın, ay nə bilim, bir dənə sigara çəkim, o qədər belə hələ də bu sualı verirlər, əslində gülməlidir biz hələ də bundan danışmağımız, amma nəyə ki, adamlar hələ də soruşurlar ki, qızdırım, qızdırmayayım. 6:15 temperatur artıq lazım olan yerə gəlmək üzrədir. Mən də artıq lazım olan yerə çıxmaq üzrəyim. Yəni, çox nadir adam olar da, belə çıxan kimi dərhal 90-dan, yəni, lap tutaq ki, yolun qırağındasın. Mən də çıxıram yolun qırağına, düzdür. Baxdım, mənim artıq sürətlənmə imkanım var da buradan. Yəni, artıq bu yol mənə imkan verir ki, görürsünüz orada, yəni, 90-dan sürə bilim. Amma indi mən artıq 6:16 4 dəqiqəlik vaxt qazandım burada və bu 4 dəqiqəli vaxtdan artıq mən kifayət edir ki, sürəti 80-ə, 90-a yavaş-yavaş qaldırım və sürüm gedim. Yəni, bax, görürsünüz, 90-dır, su artıq 90 dərəcəyə çatır, gördünüz. Mən heç artıq mən düşünmürəm bu barədə ki, görəsəm, indi bu dəqiqə sürəti artırım, artırmayayım. Yəni, bəs salam. Hər şey bu qədər sadə. Səhər tezləndi, hələ 6:16-dır. 3-4 dəqiqə, biz deyirik ki, sür ki, qızsın da. Yəni, mən artıq istiliyi alıram maşında. Çünki gəldi çatıda da 90-a çatdı demək olar. İndi bax, artıq orada dayanacaq, termostat açır. Və salam, normal dövrlər 2-nin üstündədir. Yəni, bu da kifayət qədər qənaətçi rejim sayılır. Mən maşını qovmuram hazırda və 80-90 sürətlə də gedə bilirəm səhər tezdən.
belə. Ona görə indi hərə öz yaşadığı yerə uyğun. Yəni mən tutaq ki şəhərdəyəmsə, orada mənə svetofor. İndi burada mənə svetofor əngəlləməyəcək. Bir xeyli hardasa bir 20 kilometr yol mən svetofor görmədən artıq sürətlə gedirəm. Yəni elə bu sürətlərlə də gedəcəm. Amma artıq mən istədiyimə çatmışam da. Burada 90-dır. Yol artıq 110-luqdur. Yəni sürə bilərəm. Mən də 90-dan falan hələ ki yavaş-yavaş gedirəm. Yəni istəsəm yox, onsuz da birazdan, yəni istədim istəmədim bu axına qoşuluram. 100-110-la da hərəkət etməyə başlayıram. Yəni kimsə şəhərdə yaşayırsa, onun həmin o yavaş-yavaş svetofor, məhlə, şəhərdə onsuz da getmək olmur düz əməlli. Amma kimsə də məsələn biraz kənarda, tutaq ki mən Hövsanda yaşayıramsa, hə, Hövsanda da eyni buna oxşar vəziyyətdir. Sən hələ oradan məhlədən çıxana qədər, gözəl bir duman oturub yeri gəlmişkən, sən o məhlədən çıxana qədər onsuz da bu proses baş verəcək. Yəni heç kim birdən-birə çıxın, qovun ehtiyac yoxdur. Amma gözləməyin, yəni maşını işə salım, gözləyim orada 5 dəqiqə, 10 dəqiqə, hələ bir şey deyir. Belə şeyə ehtiyac yoxdur və normal tərpənirsiniz ki, maşın da qıssın özünə gəlsin və lazım olanı artıq alacaq. Belə, sabahınız xeyir olsun, gününüz xoş olsun. Bugün mart ayının 30-udur artıq. Səhər tezdən 6-18 biz də gedək başlayan işimizə, yüzümüzə.